Bizə kömək eləyin, kömək lazımdır bizə. Polis masallını dağıdır. Polis məmurları masallını dağıdılar. Yəxsi yoxdur masallının. Masalı rayon Yenkənd kəndində yaşayan Məsuna Məmmədova bildirir ki, onun mənzilində oğurluq hadisəsi baş verib. Qızıl zinət əşyaları oğurlanıb. Deyir ki, bununla bağlı Masallı rayon polisinə müraciətindən sonra ona oğurluqda şübhəli bildiyi şəxsin ölkədən çıxışının məhdudlaşdırıldığı bildirilib. Məsmə Məmmədovanın sözlərinə görə sözü gedən şəxs ölkəni tərk edib və hazırda Rusiya Federasiyasındadır. Polis bölməsinə müraciətlərinə baxmayaraq cinayətkar hələ də cəzasını tapmayıb. Təfərruatlar video reportajda. 2017-ci ildə evinə oğru girib. Nə qədər qızılımızı aparıblar? Qızıl aparanın həyətində hətta kamerası da var. Kameranın biri də bizim həyətdə quraşdırılmışdı. Bizim evi çəkmiş. Biz bilmirmişik. Evimizdən nə qədər qızılımız var, hamısını yığışdırıb aparıblar. Üstəlik də ki, oğrudas oğrunu 8 ay burada saxladılar. Güya ona stop qoyulub, stopda qoyılmamışmış, yalan danışmışdlar. Qaçır gedib burdan Rusiyaya. Zəng elirik ki, deyirlər ki, bizi cəza verməmişik. Dedim, siz incazız olmadan o burdan qaça bilməz. Yəqin veribsüz qaçıb. Cəsmiş rəis vardı. Habil Əmirəslanov, Anar Xəlilov, İntiqam, Pərviz Məmmədov. Mənim qızlarımı onlar aparıblar. Mənim qızlarımı, işlərimi onlar qoymadılar açmağa. İndi gələn polistəki gedir, bizi qovurlar, işimizə baxmırlar. Sizdən xahiş eləyirik. Sözüm çoxdur, çatdırmalı deyr, deyə bilmirəm. Sözüm çoxdur. Evləri də qonşumdadır. Bizə kömək eləyin. Kömək lazımdır bizə. Polis məsalını dağıdır. Polis məmurları masallanı dağıdılar. Yəxsi yoxdur masallanın. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəf məvqeini isə işıqlandırmağa hazırdır.